Allah'a ibadətdə rahatlığın nə olar? Bəşər Allah'a ibadətdə rahatlığın nə olar? Şahir də toyda ziyafətdə rahatlığını tapar. Bəşər Allah'a ibadətdə ziyafətlığını tapar. Bəşər Allah'a ibadətdə rahatlığını tapar. Şahir də toyda ziyafətdə rahatlığını tapar. Allah hər bir kəsə haqq edər, ədalət edər. Hansı insan öləlikcə ancaq ibadət edər. Allah onun üçün o cənnətdə rahatlıqda olar. Allah açar onu cənnətdə rahatlıqda olar. Bəşər Allaha ibadətdə rahatlıqını tapar. Bəşər Allaha ibadətdə rahatlıqını tapar. Bəşər Allaha ibadətdə rahatlıqını tapar. Şahir də toyda ziyafətdə rahatlıqını tapar. Nə əməllər var onun hamısı məda eyləyəcək O vəfa əhlidir Allaha vəfa eyləyəcək Xəyanət əhli xəyanətdə rahatlığını tapar Xəyanət əhli xəyanətdə rahatlığını tapar Bəşər Allaha ibadətdə rahatlığını tapar Bəşər Allaha ibadətdə rahatlığını tapar Gənə əlhəmdülillah Allahın olmuş səbirə Sən elə zənd eləmə yaranmışıq birdən-birə Xaycuvi vermə gilən qadı uyalım kürdəmirə Şəhər uşağı haçan kətdə rahatlığını tapar Şəhər uşağı haçan kətdə rahatlığını tapar Elbini tanıyanlar bir əksəriyyəti olmayıb Elbini tanıyanlar bir əksəriyyəti olmayıb Bu elşənin millətə nözür pirveti olmayıb Nə kürdəmir sabrabad kimin milləti olmayıb Yaxşı oğlanın deyirlər ki, milləti olmayıb Oğru bəxtiyarcın rəhmətdə rahatlığını tapar Oğru bəxtiyarcın rəhmətdə rahatlığını tapar Bəşər Allah ibadətdə rahatlığını tapar Bəşər Allah ibadətdə rahatlığını tapar Səyir edib çox gördük qurları həm yaşlarımız Dəvət etdik edilsin məclisə yoldaşlarımız Yad edək bu məclisdə bəlkə o qardaşlarımız Yad edək bu məclisdə o bəyik qardaşlarımız Bəlkə də məzarda hikmətdə rahatlığını tapar Bəlkə də məzarda hikmətdə rahatlığını tapar Düşünürsən, bunu şəxsən, nə deyirsən bizə sən? Demərəm mən sənə, sən nə deyirsən bizə sən? Necə meyxanədir, erşən, nə deyirsən bizə sən? Demə meyxanə, cəmahətdə rahatlıqda dolar Demə meyxanə, cəmahətdə rahatlıqda olar Buna mən çox deyirəm, gəl yenə azdan danışır Ona şair deyərəm, sözdə avazdan danışır Dünənin alqaşıdır, oruç namazdan danışır Bu elişəm uyanda əlbəttə rahatlığını tapar Bu elişəm uyanda əlbəttə rahatlığını tapar Ah, hər bir çırdaram, çərə qədər ən gədərəm Bəlkə söhbətimizi tez gədəndən ən gədərəm Gecə sağ uçda bu yeşənə zəng edərəm Zülüm ov xəttə qalar xəttə rahatlığını tapar Zülüm ov xəttə qalar xəttə rahatlığını tapar Bilirəm bu söhbət elə bilmə rəvayətidir Bunun hər dediki kəlimə özünün öz cinayətidir Bunun bu xanım vaxtının bu xanım adətidir Yığılışar bir iki qeybətdə rahatlığını tapar Yığılışarlar bunlar qeybətdə rahatlığını tapar Bəşər Allaha ibadətdə rahatlığını tapar Əsl övladudur, əxlaqla sevimdür ananı Elə qoy ki, qədəmin körramasın astananı Elə qoy ki, qədəmin körramasın astananı Sizə gər səliqə səhmanla bir söz meyxananı Hamı bu toyda ziyafətdə rahatlığını tapar
toyda ziyafətdə rahatlığını tapar İbadət əhli ibadətdə rahatlığını tapar Aa, məndən məhkədəni özüm yubandırmalıyam Qanmayan şairləri sözümlə qandırmalıyam Məşdini bu yerçəni meydanda sındırmalıyam Türkiyədə girəndə qəlbətdə rahatlığını tapar Türkiyədə girəndə qəlbətdə rahatlığını tapar Elbil nə durmuşsan bir qardaşım yan yanasan Elbil nə durmuşsan bir qardaşım yan yanasan Elifindən öyrənmişsən Məhəmməd meykanasan Sonda olmuşsan et umutski ilə yan yanasan Sonda yatmışsan et umutski ilə yan yanasan Sonra da qardaşım zafretdə rahatlığını tapar Sonra da qardaşım zafretdə rahatlığını tapar Hər şənə deymə ginən tərif edir özünü deyil Ona şair deyərəm qatba qarab vəzmi deyil Kərbəlayı müntəzir dahilərlə sözlü deyil İnanmıram ki bu heyətdə rahatlığını tapar İnanmıram ki bu heyətdə rahatlığını tapar Bəşər Allah'a ibadətdə rahatlığını tapar Ay dolanım gəzim bu İdris balamız Kanalım canım mənim gözüm bu İdris balamız İnşallah döyər bizim bu İdris balamız İşliyər bayırda külfətdə rahatlığını tapar İşliyər bayırda külfətdə rahatlığını tapar Deməyi kafir ibadət deyilən şey yoxdur Deməyi kafir ibadət deyilən şey yoxdur Kim deyir sevgi saadət deyilən şey yoxdur Bura dünyada ədalət deyilən şey yoxdur Zülmün əhli qiyamətdə şartlığını tapar Zülmün əhli qiyamətdə rahatlığını tapar Ən sözü ilə nəzmə çəkim sabraba doğulanlarını Azadlığın uğrunda verdi şirin canlarını Sabrabad yetişdirib milli qəhrəmanlarını Şəhidin adı fəzilətdə rahatlığını tapar Şəhidin adı fəzilətdə rahatlığını tapar Sayıldı iqtida Kimdir haq şairi eyliyəm də haqqa iqtida Daha öyrəncəli yübəz belə dövrana xuda Qara millətdə kəsarətdə rahatlığını tapar Qara millətdə kəsarətdə rahatlığını tapar Allahu Əkbər deyim əlində silahına baxın İlahinin verdiyi bəndiyə pənahına baxın Mən ölüm ilhama bax, quruzma pənahına baxın İqtidar yap istiqamətdə istirahat İqtidar yap istiqamətdə rahatlığını tapar İqtidar yap istiqamətdə idatlığını tapar Fikirləşmə elbinə Məhəmməd gediş verirsən Və yaxud bu məclisə düşünmə gülüş verirsən Və yaxud bu məclisə düşünmə gülüş verirsən Əl 40 yaşına çatmışsan sən yenə də iş verirsən 40 yaşına çatmışsan sən yenə də iş verirsən Məhəmməd ki agin Bu agintərlə avda səhdə rahatlığını tapar Məhəmməd deyir agintərlə səhdə rahatlığını tapar Bilirsən agintərlə səhdə rahatlığını tapar Deyir də Tam aləmi başqa bir məlumat dögür Hər insana verilməyir nə də təxribat dögür Nə isə qardaşım yerində çox rahat dögür Bunu göndər ki ursiyyətdə rahatlığını tapar Bunu göndərin ursiyyətdə rahatlığını tapar meydandan Mənim xoşum gəlmir etdiyin nöqsandan Var adam yolunu azıb dostluq edir şeytandan Bilmir insan ki həqiqətdə rahatlığını tapar Bilmir insan ki həqiqətdə rahatlığını tapar Bəşər Allah ibadətdə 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 rahatlığını tapar Allahın xoş ibadəti qurtar beni yanca Allahın xoşdur bizim üçün olan hər bir fəsini Ona şahid deyərəm hər sözə olsun dəlili İstəyir süsə seçək qardaşı millət vəkili Onlar deputat siyasətdə rahatlığını tapar Onlar deputat siyasətdə rahatlığını tapar Nafsına qalib olur iştahını tanıyan kəs Həmşə narahını, cümrahını tanıyan kəs Müsəlman olan bəndə Allahını tanıyan kəs Möhürdə kəlmə şəhadətdə rahatlığını tapar Möhürdə kəlmə şəhadətdə rahatlığını tapar
qəlbə verir məna musiqi. Bilirsiniz qardaşım qəlbə verir məna musiqi. Bilirsiniz qardaşım qəlbə verir məna musiqi. Bu sözdə birin bir budur ya musiqi. Səndə ney xanadır qardaşımsan ya musiqi. Bayaqları xanım oxudu bir əlirka əva musiqi. Bayaqları xanım oxudu bir